edilib, 8 erməni hərbiçi qarşı tərəfə təhvil verilib. Yenyavaz.com xəbər verir ki, bu barədə DTX-nin İctimai Əlaqələr Şöbəsi məlumat yayıb. Azərbaycan Respublikası humanizm prinsipini rəhbər tutaraq 7 fevral 2022-ci il tarixdə 8 nəfər erməni əsilli hərbi qulluqçunu Ermənistan tərəfinə qaytarmışdı. Həmin şəxslərin bir qismi 2021-ci ilin 16 noyabr tarixində Ermənistan Silahlı Qüvvələrinin dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində törətdiyi təxribatın qarşısı alınarkən saxlanılan hərbi qulluqçulardı. Azərbaycan tərəfinin humanitar xarakterli bu addımının əvəzində Ermənistan tərəfi 1-ci Ermənistan-Azərbaycan müharibəsində öldürülmüş və kütləvi məzarlıqlarda basdırılması ehtimal edilən hərbi və mülki Azərbaycan vətəndaşları haqqında məlumatları, habelə bu qəbildən olan kütləvi məzarlıqların yerləri barədə məlumatı Azərbaycan tərəfinə verməlidir. Qeyd olunmalıdır ki, cari ilin fevralın 4-də Fransa Respublikasının Prezidentinin təşəbbüsü ilə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin, Fransanın Avropa İttifaqına sədrliyi qismində Prezident Emmanuel Macronun Avropa İttifaqı Şurasının Prezidenti Charles Michelin və Ermənistan Respublikasının Başnaziri Nikol Paşinyanın iştirakı ilə video formatda keçirilmiş görüşdə Azərbaycan Respublikasının Prezidenti 1-ci Ermənistan-Azərbaycan müharibəsində itkin düşmüş vətəndaşlarımızın kütləvi məzarlıqlarının yerləşmə yerləri barədə məlumatın Azərbaycan tərəfinə verilməsinə dair məsələ qaldırmış. Ermənistan tərəfi isə bu məsələdə əməkdaşlıq edəcəyinə dair öhdəlik götürmüşdü. Qeyd olunan məsələ Fransa Respublikasının Prezidenti Emmanuel Macron tərəfindən dəstəklənmişdi.